Ancaq sonu aqibəti Rus imperiyasının işğalı qarşısında oldu. Azərbaycanda son 250 ildə baş verən bütün bədbəxt hadisələri Rusiya ilə bağlıdır. İstəyir Sovet Rusiyasından, istəyir Rus imperiyasından. Və öndə Azərbaycan hakimiyyətinin apardığı yaratmaz siyasəti nəticəsində Rus qafalılar, Rus təbəkkürlər və Ruslara qarşı nostalgiya olan insanlar çoxalıbdır. Bu böyük təhlükədir və bu təhlükələr yayınmaqdan ötəri mütləq və mütləq demokratik qüvvələr hakimiyyətə gəlməlidir. Demokratik qüvvələr hakimiyyətə gələrsə, əsas da burada Müsavat Partiyasından söhbət gedir, həmən o ortalıqda olan narazılıqlar aradan gedər. Əbülfəz Elçi bəy silahdaşlarınla Azərbaycan Xalq Cümhuriyyətini bərp elədi. Onlar da milyardlar, milyonlar yığmadı. Və hər iki liderin talihi eyni oldu. Biri mühacirət elədi Türkiyəyə, biri mühacirət elədi Kələkiyə. Əgər xatırlayırsınızsə, əgər son hadisələr sizin gözünüzün qabağında olubdur, elə bir vaxt oldu ki, elə bir məqam yarandı ki, bizim 5 manat pul tapa bilmirdi. Baxmayaraq ki, İran faktorunda demək lazımdır. Heç də Rusiyadan geri qalmayaraq, Rusiyadan geri qalmayaraq. Azərbaycan! Azərbaycan! Sizdən qorxurlar, burada yığılanlardan qorxurlar. Qorxsunlar, qorxmağa da əsas var. Biz sizi yola salacaq, yerinizə də hakimiyyətə gələrik. Eş qorxu sizlərə. Kim verdi sizə Heydər Əliyevin adı çəkiləndə işıq keçir. Deməli o qaranlıq təcəssüdür. İstefa! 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 Aziz dostlar, İstefa! İndi de İstefa! Sözü genç hanım Humay Əliyə verirəm. O da bir şehir parçasıyla bugünkü bayrama öz tövbəsini verəcək. Qoca vulkan səninləyəm, ayağa dur Azərbaycan səninləyəm, səndən qeyri biz hər şeyi bölə bildik, səndən qeyri biz hamımız ölə bildik, bu şəhriyar haraydı, bu bəxtiyar haraydı, ham sənin tufan yıxan, gürşat boğan yurda oğul oğulların, qara çoban dəli domrul oğulların, çək sinənə qayaları yamaq elə, haq yolunu ayağına dolaq elə, bayrağını Xəzər boyda bayraq elə, emməzliyə qalxmış olan bayrağını, Azərbaycan, Azərbaycan, Azərbaycan bayrağını, ayağa dur Azərbaycan, bunu bizə zaman deyir, məzarından baş qaldıran baban deyir, nə oğlu nə səninləyəm, səninləyəm silah tutan, künük tutan, yaba tutan, kösöy tutan nişanlı ər səninləyəm, səninləyəm qız atası, hanı nərən, han səsin, hanı andın, yoxsa sən də yatmışlara, batmışlara, qeyrətini satmışlara xırdalandın, gözünü sil vətən oğlu, ayağa qalq, üfüqünə bir yaxşı bax, sərhəddinə bir yaxşı bax, sərhəddinin kəməndinə bir yaxşı bax, dur, içindən qorxunu boğ, ölümünlə qalımını ayır deləm. Dur, içindən qorxağı qov. Dur, özünü bozqur delə. Bir səsindən min səs dinər, neçə-neçə daşa dönmüş dinməz dinər. Oddan bitər, qandan bitər əyilməzlər. Mərz oğullar mərdliyi ilə öyünməzlər. Torpaq altında ölümlüyə gömülməzlər. Varım yoxum səninləyəm, azım çoxum səninləyəm. Şirin yuxum səninləyən, yıxın məni söz atından, atın məni tank altına, əzin məni xıncım xıncım, kəsmir əgər söz qılıncım, didim məni didim didim, atın məni tank altına, qundaqdakı bir körpəni xilas edim, neçə səni, neçə məni xilas edim, səninləyəm sözü qəmli, özü dəmli rəhbər adam, 1918-də vuruşurdu, danışmırdı, rəncbər atan, rəncbər
Azərbaycan! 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 Sən bizimsən, bizimsən! Durduqca bədəndə can! Yaşa, yaşa, çox yaşa! Ey şanlı Azərbaycan bəyən! Ürəyimizə azadlıq toxunarkən, bu dünyaya gözünü əbədi yumanda üç dəfə Azərbaycan deyən, Şərqdə ilk demokratik respublikanın banisi, mənəvi atamız Məhəmməd Əmin Rəsulzadəyə eşq olsun. Sağ ol, təşəkkür edin, çox sağ ol. İndi də sözü uzun illərdir mübarizəsi ilə, fəaliyyəti ilə bir sıra insanlara nümunə olan Müsavat Divanının üzvü Vəfa xanım Cümşüdiyə söz verirəm. Salam olsun bütün millət, vətən, azadlıq, demokratiyası və insanlarımıza. 100 il bundan qabaq babalarımızın qurduğu dövlətə baxanda biz fəxrlə və qürur duyuruq. Fəxr duyuruq ki, onlar bugünkü hakimiyyət kimi ailə hakimiyyəti yox, məhz dövlət qurur. Fəxr edirik ki, onların qurduğu hökumət xalqa xidməti özlərinin əsas vəzifəsi elan etdilər. İndiki məmurlar kimi Azərbaycan varidatını talayıb, məhz özləri üçün gözəl şərait yaratmadılar. Fəxr edirik ona görə ki, onlar ümmətdən bir millət yaradıb, Azərbaycanı dünya dövlətləri sırasına çıxartdılar. Vətəndaşlarının ləyaqətlə yaşamasını, qürurla yaşamasını, 100 ildən sonra onlarla fəxr etdiyimiz etməsi üçün gözəl bir Azərbaycan dövlətini bizə bəxş etdilər. Nəyin ki, bugünkü Azərbaycan, Azərbaycan xalqını köylə kimi baxmaq, onu mütiq, qorxu, təhdid altında saxlamaqla Azərbaycan xalqını digər xalqlar sırasından çıxartmaq və özü aşağılamaq siyasəti yürütdülər. Bugün qonşularımıza baxırıq, təəssüf hissi keçiririk. Dünən Gürcüstanda demokratiya, 100 il bundan qabaq qurulmuş demokratiyanı bayram etdilər. Ermənistanda xalq öz iradəsini ortaya qoydu və özünün seçimi ilə baş nazir seçdi. Təəssüflər olsun ki, dünyaya 100 il bundan qabaq nümunələr qoymuş Azərbaycan xalqı bu günlərim Əliyevlər rejiminin əsarətində, təzyiqində, demokratiya uğrunda mübarizədə mücadilə verirlər. Bu günlərim 160-dan çox insanımız bu mübarizədə əsarət altındadır. Bugün də təzyiqlər var, bugün də tutulmalar var, həbslər var. Bu günlərim səsimizi boğurlar, işığımızı kəsirlər. Ancaq unutmasınlar ki, 100 il bundan qabaq qəlbimizə yandırdıqları işıqlar bugün də yanır. 100 il bundan sonra da yanır. Nə qədər ki Azərbaycan var, istiqlal uğrunda mübarizə aparmış Məmməd Əmin başda olmaqla onlar yaşayacaqlar. Nə qədər ki rəngli bayrağımız var, Məmməd Əmin Rəsulzadə başda olmaqla cümhuriyyət quran insanlar qəlbimizdə yaşayacaqlar. Nə qədər ki müsavat var, müsavat ideologiyası var, Azərbaycan yaşayacaq, Məmməd Əmin yaşayacaq. Unutmayın bunları. İnsanlara xidmət edən, həyatını fəda edən, təmənnasız bu xalqa xidmət edən insanlar yaşayacaqlar insanların qəlbində. Öz hakimiyyətləri uğrunda mübarizə aparanlar yaşamayacaq. Eşq olsun Azərbaycan xalqına, eşq olsun mübariz insanlara, eşq olsun vətənini bu yolda fəda edən sizlərə. Sağ olun, bayramınız mübarək olsun bir daha. Değerli dostlar, bildiğiniz gibi 100 yıl bundan evvel Azerbaycan devleti yarandırdan tam 7 yıl evvel dünyada şerkte ilk demokratik partiyalardan biri Müsavat Partiyası ilan edildi, yaratıldı. Tam 7 yıl sonra hemen Müsavat Partiyası'nın kurucuları teşkilatçılığıyla bir yerde Azərbaycan Cumhuriyyətinin elan olunması ərəfəsində mühüm və vacib addımlar attı. Daha sonra həmin müsavatçılıq ideyaları 70 il sürgündə qaldı. 70 ildən sonra Rəsulzadə yadigarı, Rəsulzadənin silahdaşlarının yadigarı Müsavat Partiyası uğrunda bir çox şəxslər siyasi oyunlar oynamağa başladı. Həmin Müsavat Partiyasını ələ keçirmək üçün Heydər Əliyev başda olmaqla bir sıra insanlar çalışdılar, vuruşdular. Amma Rəsulzadənin irsini, yadigarını qoruyan, Türkiyədə, Ankarada fəaliyyət göstərən Azərbaycan Kültür Dərnəyi həmin Müsavat Partiyasını
İsa Qəmbərin başçılığı ilə İsa Qəmbər və silahdaşlarına təhvil verdi. İsa Qəmbər və silahdaşları Müsavat Partiyasını bərpa etdi və Azərbaycanın demokratikləşməsi azadlığı uğrunda mübarizədə əsas söz sahiblərindən biri oldu. Bugün də, bugünə qədər də Müsavat Partiyası həmin yolda, həmin izdə, həmin dəyərlərin keşiyindədir. Müsavat Partiyası bugün də Azərbaycanda əsas məsuliyyət daşıyan siyasi partiya olaraq ən böyük vəzifəsi hələ ki Azərbaycanda bərpa oluna bilməyən, hələ ki bacara bilmədiyimiz demokratiyanı Azərbaycana gətirməkdir. Bu partiyanın əsas missiyası Azərbaycanda insanların rifahına, insanların xoşbəxtliyinə nail olmaqdır. Bu partiyanın da başında duran başqanımız Arif Hacını sizə deyəcəklərini, bayram təbriklərini təqdim etmək üçün, bildirmək üçün bura dəvət edirəm. Keçmiş dövlət müşaviri, istiqlalçı millət vəkili, Azərbaycan üçün məsuliyyət daşıyan partiyanın başqanı Arif Hacını bir daha dəvət edirik. Eşq olsun sizə. Arif bəyin çıxışından sonra burada bir sürə təqdimatlar olacaq. Ondan sonra da bir yerdə burada şəkil çəkdirəcək. İndi isə sözü bir daha saygıdəyər başqanımız Arif Hacıya verirəm. Çox sağ olun, hörmətli xanımlar və bəylər, əziz dostlar, əziz bacı və qardaşlarım. Sizi Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi münasibəti ilə təbrik edirəm. Hörmətli xanımlar və bəylər, bugün burada bizimlə birlikdə olacaq bir çox adamlar var ki, müxtəlif səbəblərdən bu tədbirlərdə iştirak edə bilmir. İlk növbədə Azərbaycanın azadlığı, Azərbaycanda azad cəmiyyət, hüquqi dövlət qurulması uğrunda mübarizə apardıqları üçün həbsdə olan siyasi məhbuslar bugün burada iştirak etmir. Onları buradan salamlayaq. Bugün burada Səxavət bəyin haqqında danışdığı Kültür Dərnəyinin nümayəndələri Türkiyədə keçirilən tədbirlər üzündən, Məhəmməd Əmin Rəsulzadənin uyuduğu Ankara şəhərində olan tədbirlər üzündən bu tədbirimizdə iştirak etdir. Onları salamlayıram. Hörmətli xanımlar və bəylər, Azərbaycan Xalq Cümhuriyyətinin tarixi burada iştirak edənlərin demək olar ki, hamısına məlumdur. Və burada məndən əvvəl çıxış edənlər Xalq Cümhuriyyətinin tarixi barədə, Xalq Cümhuriyyətinin əhəmiyyəti barədə, Məhəmməd Əmin Rəsulzadə və onun silahdaşlarının gördüyü işlər barədə öz fikirlərini səsləndirdilər. Bizim qarşımızda duran əsas vəzifə böyük Məhəmməd Əmin Rəsulzadənin, onun silahdaşlarının, Müsavat Partiyasının, Azərbaycan xalqının iradəsi ilə qurulmuş həmin cümhuriyyət dəyərlərinə uyğun olan bir dövləti bərpa etməkdir. Bunun üçün Azərbaycanın hər bir vətəndaşı yalnız Rəsulzadə sevgisini ifadə etməklə, yalnız cümhuriyyət sevgisini ifadə etməklə kifayətlənməməli. Bu cümhuriyyətin Azərbaycanda yenidən bərpa olunması uğrunda mübarizə aparmalı, fədakarlıq göstərməlidir. Məhəmməd Əmin Rəsulzadə Amerikanın Səsi Radiosuna verdiyi müsahibəsində bir sıra mühüm məqamlara toxunur. O, vətən ayrısı olan, xaricdə yaşamaq, mühacirətdə yaşamaq məcburiyyətində qalan, əslində faktiki sürgündə olan Azərbaycan vətəndaşları adından bu Azərbaycanda o dövrdə yaşayan və onun qeyd etdiyi kimi qorxu və təzyiqlər altında azadlıq ayrısı olan Azərbaycan vətəndaşlarına salam göndərir. Əslində faktiki olaraq ölkədə 100 il keçməsinə baxmayaraq vəziyyət bugün də dəyişməyib. Təəssüf ki, bugün də Azərbaycanın bir çox mərd oğulları, Azərbaycan üçün yanan insanlar, Azərbaycan vətənpərvərləri Azərbaycanı tərk etmək zorunda qalıb və Azərbaycandan kənarda yaşamaq məcburiyyətindədirlər. Bugün Azərbaycanın bir çox vətəndaşları sadəcə ailəsinə çörək qazanmaq, ailəsini dolandırmaq, minimum vəsait əldə etmək üçün Azərbaycanı tərk etmək və başqa ölkələrdə sığınacaq tapmaq məcburiyyətində qalıblar. Bizim nəslimizin, bugünkü nəslin
gəncliyin qarşısında duran vəzifələrdən biri bütün Azərbaycan vətəndaşlarının Azərbaycana gələrək burada normal fəaliyyət göstərməsinə nail olmaqdır. Azərbaycan nəslinin, Azərbaycan xalqının gəncliyin qarşısında duran ən böyük vəzifələrdən biri Azərbaycanın ərazi bütövlüyünü təmin etməkdir və Qarabağı işğaldan azad etmək Azərbaycanın içində həm vətən ayrısı, həm də azadlıq ayrısı olan insanların azadlıq tapmasına və eyni zamanda öz yurtlarına qayıtmasına şərait yaratmaqdır. Azərbaycan gəncliyi, Azərbaycanın bugünkü nəsli 50 milyonluq Azərbaycan xalqının ümumi hədəflərini müəyyənləşdirib o hədəfləri yerinə yetirməlidir. Və bütün bu məsələlərin həll olunmasında Müsavat Partiyasının üzərində çox böyük vəzifələr var. Müsavat Partiyasının missiyası xalqı azadlıq üçün, Azərbaycanda azad cəmiyyət, hüquqi dövlət yaratmaq üçün səfərbər etməkdir. Ona görə də Müsavat Partiyasının hər bir üzvü, Müsavat Partiyasının hər bir təəssüf keçi, yalnız Məhəmməd Əmin Rəsulzadə və onun irsini, yalnız Azərbaycan Xalq Cümhuriyyəti və onun irsini öyrənməklə kifayətlənməməli, məhz həmin dövrdə irəli sürmə imkanlığını artırmalı, öz üzərinə düşən vəzifələri artıqlaması ilə yerinə yetirməyə çalışmalıdır. Və mən əminəm ki, yaxın zamanlarda Azərbaycanda azadlıq günəşi doğacaq və Azərbaycanın mühacirətdə olan vətəndaşları Azərbaycana dönəcək. Azərbaycanda azadlıq davası aparan insanlar qələbə çalacaq və Azərbaycan cəmiyyəti azadlığa qovuşacaq. Nəhayət ki, Azərbaycanda Azərbaycan xalqına layiq olan bir dövlət qurulacaq. Azərbaycanda elə bir dövlət qurulacaq ki, hər bir Azərbaycan vətəndaşı bu dövlətlə fəxr edəcək. Bütün dünyada 1918-20-ci illər hakimiyyəti nümunə göstərildiyi kimi Azərbaycanda qurulan yeni cəmiyyətdə bütün dünyaya nümunə göstərəcəkdir. Biz Azərbaycanın azadlığı uğrunda mübarizəni davam etdiririk. Bu mübarizəmiz daim davam edəcək, heç zaman dayanmayacaq və biz qələbə çalacağımıza əminik. Biz bu vətəni tərk edib heç yerə getməyəcəyik. Bizi Azərbaycanın həbsxanaları, Azərbaycan... Çox hörmətli xanımlar və bəylər, burada da qeyd olunduğu kimi 1991-ci ildə Əbülfəz Elçin bəyin rəhbərliyi ilə Azərbaycanda məhz 18-20-ci illərdə mövcud olmuş Azərbaycan Cümhuriyyəti bərpa olundu. Azərbaycanın müstəqilliyi haqqında bizim səs verdiyimiz, imza etdiyimiz o müqəddəs aktda da qeyd olunur ki, Azərbaycan Respublikası 1918-1920-ci illərdə fəaliyyət göstərmiş Azərbaycan Cümhuriyyətinin varisidir və həmin cümhuriyyətin bərpa olunması barədə qərar qəbul etmişik. Bu qərar, bu qanun bugün də qüvvədədir və Azərbaycanın konstitusiyasına daxil edilib. Təəssüf ki, Azərbaycan hakimiyyəti, hətta öz hakimiyyəti dövründə qəbul olunmuş konstitusiyaya, qanunlara hörmət etmir. Cümhuriyyətin 100 illiyinin qeyd olunması barədə sərəncam imzalansa da əslində bu istiqamətə hər hansı addımlar atılmadı. Əksinə, represiya siyasəti davam etdi. Azadlıq uğrunda mübarizə aparan insanların, fərqli fikir səsləndirən insanların, müxalifətdə olan insanların həbsləri, onlara qarşı represiya siyasəti davam etdirildi. Ancaq mən əminliklə deyirəm ki, bu cür siyasət uzun müddət davam etməyəcək. Çünki Azərbaycan xalqı azadlıq istəyir və Azərbaycan xalqı öz azadlığına nail olacaqdır. Hörmətli xanımlar və bəylər, bu tədbirimizdən sonra, təxminən bir saat sonra biz Əbülfəz Elçi bəyin məzarını ziyarət edəcəyik. Ona görə bu tədbirin bütün iştirakçılarından xahiş edirəm ki, 28 may tədbirlərinin bir yekunu olaraq Fəxri Xiyabanda Əbülfəz Elçi bəyin məzarının ziyarətində iştirak etsinlər. Eyni zamanda bilirsiniz ki, Cümhuriyyətin 100 illiyi ilə bağlı Müsavat Partiyası bir sıra tədbirlər keçirib. O tədbirlərdən biri şahmat turniri idi. Şahmat turniri çox maraqlı keçdi. Xeyli sayda iştirakçılar vardı. Bir çox siyasi partiyaların, ictimai təşkilatların nümayəndələri bir tərəflər bu yarışlarda iştirak edirdi və bu yarışların qalibləri artıq müəyyən olunub və Təşkilat Komitəsinin qərarına uyğun olaraq bugün, indi burada biz Cümhuriyyətin 100 illiyinə həsr olunmuş şahmat turnirinin qaliblərini mükafatlandıracaq.
Təşəkkür edirəm. Şahmat turnirində bizim bir tərəf iştirakçı, ağsaqqalımız, hörmətli Ramiz Bağırov birinci yeri tutub. Ramiz Bağırov, dəvət edirik sizi mükafat almaq üçün. Sizə təşəkkür edirəm. Eyni zamanda qalib olduğu üçün sizi təbrik edirəm. Təbrik edirəm. Ətrafa göstərdir onu. Biraz yuxarı qaldır. Hayatımın ən xoş günüdür. Sağ ol. Sağ ol. Zakir bəy. Onu qardaş bəy. Bir mələ. Şahmat turnirində ikinci yeri bizim müsavatçı balası Emin Kazımlı qazanıb. Dəvət edirik Emin bəy. Emin yuxarı qaldı. Şahmat turnirində üçüncü yeri VHP özvü Murad Rüstəmxanlı qazanıb. Murad Rüstəmxanlı, buyurun. Şahmat turnirinin iştirakçısı Rəşad Babaya olunur. Buyurun Rəşad Bey. Şahmat turnirinin iştirakçısı Şahin Babayev dəvət olunur. Buyurun Şahin Bey. Murad Rüstəmxanlının qardaşı Rüstəmxanlı da bu yarışda iştirak edir. Bizim Şahmat turnirində demək olar ki, üçüncü yerin balını qazanmış, amma bu Berger hesabına görə dördüncü yerə çıxmış Rövşən Fətiyev dəvət olunur. Buyurun Rövşən bəy. Rövşən Fətiyev buralarda nəyə yaxınlaşsınlar? Şahmat turnirinin növbəti iştirakçısı Faiq Əliyev dəvət olunur. Vətəndaş Əmrəliyi partiyasından. Atilla Hacılı. Atilla, təbriklər. Götür. Qalib olacaqsan inşallah. Səndən böyük şahmatçı biraz məşhur olmaq gözləyir. Sağ ol. Müsavatın divan üzvü Yadigar Sadıqov. Şahmat turnirinin iştirakçısı Orhan Həmidli. Şahmat turnirinin iştirakçısı Sabit Hacıyev. Nehmət Kərimli yaxınlaşsın. Şahmat turnirinin iştirakçısı Nehmət Kərimli. Dəmə zəkarlıq edir, axırıncı yer olmuyor. Şahmat turnirinin iştirakçısı Zakir İsmail. Şahmat turnirinin iştirakçısı Cavidan Cəfərli. Burası uzadənin şəkli olan köynənidir, bir çəkin. Təbrik edirəm, təşəkkür edirəm, müsaakənin qara qalib olacaqsınız. Şahmat turnirinin iştirakçısı Çingiz Əli. İkisine bir tane. Çingiz Əli. Şahmat turnirinin iştirakçısı Rauf Ava. Şahmat turnirinin iştirakçısı Cəmil Qambay.
Qanbay Məmmədov, Heydər Əliyev, Heydər Əliyev. Şama turnirinin iştirakçısı Arif Əhmədli. Şama turnirinin iştirakçısı Sabit Hacıyev. Buradadır, görmüşəm. Sabit bəy. Sabit bəy ola bilər kölgəyə gedib. Qalib olmadığınız iştirak edəmək. Hə. Gəl, gəl. Qalib olmayı istəyir, bura gəlmək istəyir. Təşəkkür. Çox sağ olun, var olun. Şahmat turnirinin iştirakçılarının hamısına təşəkkür edirəm. Mini futbol turnirinin iştirakçılarının hamısına təşəkkür edirəm. Bu turnirləri təşkil edən şəxslərə, müsabiqənin rəhbərliyində təmsil olunan şəxslərə təşəkkür edirəm. Bilirsiniz ki, bir yazı müsabiqəmiz də var. O müsabiqə hələ davam edir və Cümhuriyyət 100 tədbirlərimiz bundan sonra da davam edəcək. Çünki biz bütövlükdə bu ili, 2018-ci ili Cümhuriyyət ili elan etmişik. Çoxlu mükafatlarımız var, medallarımız var. Onu hələlik hakimiyyət müsadə edib, ancaq onu hər halda biz əldə eləyəcəyik, götürəcəyik və o medalları da təqdim edəcəyik. Fəxri fərmanlarımız var, fərqlənmiş müsavatçılara, müsavatçılıq ideologiyasının daşıyıcılarına, müsavatın təəssübkeşlərinə, cümhuriyyətçilərə mükafatlar təqdim etmək niyyətimiz var və zaman zaman bütün bu mükafatlarımızı təqdim edəcəyik. Sağ olun, var olun, bütün iştirakçılara bir daha təşəkkür edirəm. İndi isə hər kəsi burada bir yerdə şəkil çəkdirməkdən sonra Əbülfəz Yelçi bəyin məzarını ziyarət etməyə getirəcək. Ona görə xahiş edirəm, şəkil çəkdirmək istəyənlər yaxınlaşsın bura. Durram. Him. Səxavət. Səxavət. Him doğru. Him doğru. Himin, himin. Him, him. Him. Getdi, getdi. Bax, fırladın ora. Bəy, buranı fırladın. Elman. Ali Həsən bu tərəfə gəl. Belə, belə, belə. Belə, belə. Belə. Nasılsın? Давай, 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 кэш, машин ёба. Кэш, кэш, кэш. Кэш, кэш, кэш. Sevgili canım, olmuş bütün alemde senin şenine şayan. Gelirlere vaziş menevir bu sevim. Çünkü güzelim bu sesidir aşk esan. Çünkü